Kronoloji ardlığı tapın. Bərdə fəciəsi. Abituriyentlər bunu yox, gözəl billər ki, bu 944-cü ildə olmuş hadisədir. Slavyanların yürüşü ilə bağlıdır. Xudaafərin körpüsünün inşa edilməsi 1027-ci ildir. Fəzlin dövründədir. İbrahim Osmanoğlu tərəfindən Gəncə qapılarının düzəldilməsi alanların yüyürüşü ilə bağlıdır. 1063-cü ildir. Aqeym məclisin çağırılması 498-ci ildir. Deməli burada birinci 498 gələcək təbii ki. Testimizin cavabı 4 1 2 3 alınır ki, bu da E variantıdır.